İstiqamətdə 40 metr bölü saniyə başlanğıc sürətlə atılmış cisim nə qədər müddətə qət etdiyi yol 100 metr olar. Baxın, bu cisim yer səthindən 40 metr bölü saniyə sürətlə atılır. Gəl birinci H maksimalı tapaq görək bu cisim nə qədər hündürlüyə qalxacaq. Maksimal düsturun yazırıq. B0 kvadrat bölü 2C. Deməli 40-ın kvadratı olacaq 1600 bölünsün 20. 80 metr. Bu cisim qalxır düz 80 metr maksimal hündürlüyə. Düzdürmü? Deməli deyir ki 100 metr getsin. Deməli 80 metr nə qədər müddətə gedibdir? Gəl onu tapaq. O da nəyə bərabərdir? Bax, qalxma müddətini tapanda nə edirik? Başlanğıc sürəti J-yə bölürük. Yəni 40-ı bölürük. Onu olacaq 4. Deməli 4 saniyə maksimal qalxma hündürlüyünə çatdı. Bax, düz burada dayandı. Sürət oldu 0. Ondan sonra aşağıya doğru sərbəst düşmə hərəkəti icra edəcək. Düzdürmü? Bizdə sərbəst düşmədə 5-15 qaydası var idi. Baxın. Birinci saniyədə 5, ikinci saniyədə 15 metr düşür. Ümumilikdə nə qədər düşür? 20 metr düşür. Baxın, 80 metr maksimal qalxma hündürlüyünə çatmışdı. 20 metr də aşağıya doğru düşdü. Nə qədər müddət keçdi? 4 saniyə buradan, 2 saniyə oradan. Yəni, ümumilikdə 4 üstə gələk 2, 6 saniyə 100 metr məsafə qət etmişdir. Cavab olacaq Y variantı.